Avtomobil bazarında yeni dönem başlayır. Artık Priuslar kütləvi satışa çıxarılır. Qiymətlər də ucuzlaşıb. Azərbaycanda istehsal ili 8 ildən çox olan Toyota Priusların kütləvi satışına başlanılıb. Buna səbəb Nazirlər Kabinetinin taksilərlə bağlı verdiyi qərar olub. Qeyd edək ki, Nazirlər Kabinetinin qərarına əsasən 2006-cı ildən əvvəlki illərdə istehsal olunmuş avtomobillərlə taksi fəaliyyəti ilə məşğul olmağa icazə verilməyəcək. Bu qərar Azərbaycanda taksi fəaliyyəti ilə kütləvi məşğul olan Toyota Prius markalı avtomobillərin qiymətinin enməsinə və onların kütləvi şəkildə satışa çıxarılmasına səbəb olub. Artıq bir sahibkar 10 ədəd Toyota Prius'u satışa çıxardığını elan edib və bununla bağlı məlumat paylaşılıb. Maraqlıdır ki, əvvəllər qiyməti 12.000-15.000 arası dəyişən Prius markalı avtomobillər indi alıcılara 10.000-10.500 manat arası qiymətə təklif edilir.